Ukrayna Silahlı Qüvvələrinin quru qoşunlarının komandanı General Polkovnik Aleksandr Sırskinin rəhbərliyi ilə Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsinin Hücum Bölməsinin qüvvələri tərəfindən Xarkov vilayətinin Ruskaya Lazovaya kəndi işğalçılardan azad edilib. Hazırda kənd tamamilə Ukrayna Silahlı Qüvvələrinin nəzarəti altındadır. Bu ərazi Xarkov-Belqorod avtomobil yolunun üzərində yerləşən strateji əhəmiyyətli yaşayış məntəqəsidir. İşğal zamanı məhz bu şəhər kənarından Ruslar Xarkovun mülki infrastrukturunu və yaşayış məntəqələrini atəşə tuturdular.